Sony Interactive Entertainment sunar. Naughty Dog'un oyunu. Naughty Dog stüdyonun adı. Tommy Man. Kulaq az. O vasitəçidir. Vasitəçi bilirsən, mən bu işi ata bilmərəm. Vaxt ki, mənə lazımdır bir iş. Başa düşürəm. Yaxşı, sonra danışarıq olar. Sabah danışarıq. Aha, görüşərik. Hey. Tərpən görməz. İşdə bezdiriblər, hə? Niyə yatmamısan? Nə tər yəni? Vaxt... Gecə vaxt keçib yatmağa, amma gecə yarısı deyil. Əzizim, bəsdir, heç halım qalmadı. Bax, buyur. Bu nə? Doğum günü mübarək. Qız səsləndirməyi çətini biraz. Buy, saat. Sən axı saatin qırıldı. Mən də dedim alım. Prosesin puluna. Bəyəndin? Нравится. Bəyəndim. Amma... Axı onlar işləmirlər. Yo, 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 nətər yəni? Ha, ha, ha. Hə, məzələnir. Pulu oradan aldınız. Ay, şey satırdım, deyir. Əladır. Evin kreditini ödəmiyon da, deyir. Ödəməyim, deyir. Hə, deyir. Arzularla yaşadım. Əlbəttə, artıq ekrandakı gədədən məlum oldu hansı oyunu oynayırıq. Bəli, əfsanəvi və illərlə də oynamaq istədiyim The Last of Us oyunu. The Last of Us Part 1. Düzdürmü, düzmü dedim? Gözdə görmə, oyunun adını heç bilmiyorum. The Last of Us Part 1-də, hə. Trigin Septem kanalına baxırsınız mən həmişəki kimi. Septem heç sən dəyişməyib və uzun fasilədən sonra, tətil fasiləsindən sonra çəkdiyim ilk videodur, bəli. Deyəsən, hətta yeni ilin ilk videosudur. Paylaşmışdım, dedilər ki, paylaş gəlsin. Yəni, kanalın topluluğum hissəsində həmişə paylaşıb oyunları soruşuram. Alo, Sara, canım. Telefonu tez babana ver. Saat neçə dax? Atanı çağır, tez danışmalıyam. Tommy amca, alo. Hə, topluluğum hissəsində yazıb soruşmuşdum, demişdiniz ki, bəli, gəlsin, yəqin ki, sizə xoş olar bu oyunu görmək. Oho. Bu oyunu heç oynamamışam, bu oyunun heç videosuna baxmamışam, oyun nətər oynanılır, necə oynanılır, gameplayinə heç baxmamışam, fikirləşin ki, illərləndir, spoilersiz, zatsız qalmışam. Bilmirəm oyunun sonunda nə baş verir, spoiler verənə söhüş-söhümüşəm rəylərdə. Və yəni, belə deyim də, elə bil ki, ilk dəfədir keçirəm, çünki elədir, sizlə bir elə. Aman tanım, bunu heç verməyi unutdum. Açıqca, təbriklər. Deməli, səsləndirmə rusca, bəli, sağ olsunlar, rus dili var. Alt yazı isə türkcə və mətn yazılarda türkcə həmsinin, amma buradan inglisçədir, bilmirəm. İstəsəz oxuyarsınız burada. Babacığım, bir dün düşünəliyim, evə heç uğramıyorsunuz, sevdiyim müzikləri sevmirsən. Ha, yəni deyir, ortaq cəhətlərim azdır, falan zırpırdı bizim. Və bilmirəm, burası da biləm ki, zombi söhbəti var, bir də ki, sona sağ qalan adamlar söhbəti var. Ha. Telefon malçit. Ha, xət kəsilmiş. Bu qız kimdir? Yəqin ki, məlum məsələ ki, o gədənin qızıdır. Burası şəkildəki qız başqadır, bilmirəm. Yəni, nə bilim, bundan əlaqəsi var ya, yox. Baba? Ata? O, ev nə böyük də, iki mərtəbəli. Sevirəm də bu belə evləri, belə individual evlər də, belə həyat evi kimi bir şeydir. Ha, misterios infeksiya falan. Nəysə, oxu nə deyir? Təhasəral, gizəmli infeksiyondan dolayı 300%-lü artış. Civar xəstənələrə girişlər tavan yapdı. Aha, nəysə, xəstəliklər yayılıb, başa düşdüm, getdik. Atacığım, babacığım. Atacığım, nə bilim, nə deyim buna? Atan şıq, yox, pis çıxırı. Kim var burada? İsyan olaraq bildirdiyimiz hərəkətliyin. Şəhəri, ölkəni epidemiya alıb. Agresiya və buraları boşaltmaq lazımdır, adamları çıxarın. Deyəsən, nəsə baş verir.
Of. Oha. Ne baş verdi la? Oha. Ata. Dən nəylə qaçıram? Yoxdur, qaçmaq sürətli. Ata. Global epidemiya başlayıb. Hə, zombi söhbəti, bəli. Lap əvvəlindəyik. Nə baş verir axı? Uyda. Telefonu burdadır. Ölçə bas, hanı telefon? Babanın özü hanı bəs yaxşı? Anası hanı bəs 8 zəng. Haradasan mənə zəng elə. 5 dəqiqə əvvəl yoldayım. Oku. Nəysə, geri koy. Bəlkə götürüb cinə qoyasan, atan axtarasan. Nə varım indi, bu nə yaz burada? Aha, deyir heç nə, deyir yemək zadacaq, gec gələcəm, yemək zadacaq qazəli özünə. Nə oldu ala, it hürürdü, sonra səsi kəsildi. Niyə? Hara gedim burdan? Bu tərəfdə işıq yanır. Bəlkə o tərəfə getməliyəm. Qapı açıqdır, onsuz da bu tərəfə getməliyəm. İş masası falan. Hə, nə oldu? Hə, nəhayət baba, Sara. Yaxşısan? Hə. Buraya gələn yox idi ki? Yox. Kim gələ bilərdi? Oh, silah. Qapılara yaxınlaşma. Durduğun yerdə tərpənmə. Ata, mən qorxudursam, nə baş verdi? Cooperlər. Onlarda bir problem var. Deyəsən, xəstədirlər. Nə ilə xəstədirlər? Aman tanrım. Jimmy! Aa, zombiyə dönüşüb Jimmy, qonşuları. Gəlmə, Jimmy! Jimmy öldü. Epidemiya başlayıb. Sən onu vurdun. Səhər görüşmüşdük sabah. Qulaq as, burada nəsə qorxuş bir şey baş verir. Buradan getməliyi tez vazar. Başa düşdün, razılaşdıq. Yaxşı. Tommy-ya gedək. Yürür, Joel. Deməli, baş qəhrəmanın adı Joel-dir. Qızının adı Sara-dır. Dostun adı Tommy. Deyə bilərsən nə baş verir burada? Bir kaç fikrim var. Gəl qızım. Min baxım. Mənim qanım deyil, getməliyik sadəcə. Şəhərdəki insandan yarısı baş xarab olub. Bəlkə... Ha, parazit kimi bir şeymiş. Parazit kimi bir şey deyir. İzah eləyə bilərsən, nə olub? Sonra. Hey, Sara. Yaxşısan, əzizim. Ha, yaxşıyam. Radionu qoymayasan? Ha, əlbəttə. Sağ ol. Şəhərin yarısı dəli olub. Of, epidemiya. Telefon səhmir, radio işləmir. Ə, çox zordur, deyilə. Sarkazım. Bir neçə bundan əvvəl xəbərlər idi və nə danışdılar? Dedilər ki, ordu şoseni bağlayır. Travis Country-ə getməyə yoxdur, giriş yoxdur. 71-ci o tərəfə gedək, deyir, davay. Və yaxşı, neçə nəfər ölüb? Çoxdur məncə. Və obşim, bir alə tapdılar, paramparça eləyiblər elə evin içində. Yəni də zombi apokalips, sərək bilmirlər söhbət nədir. Aman tanrım, nə oldu ki? Onlar bilmirlər. Kimsə bilmir. Amma tək bizim şəhər deyil. Birinci dedilər ancaq cənubdadır, indi şimalda da, doğu tərəfdə də eyni şeydir. Prosta cəhənnəm deyir. Louis'in fermasıdır. Ümid edirəm ki, qaçmağa bacardı. Ümid edirəm ki, hə. Biz xəstəyik? Yox, təbii ki, yox. Əminsən? Deyilər, buradakılarla bağlı bir şey. Jimmy də şəhərdə çalışırdı, deyir. Hə, o da həmçinin. Biz yaxşıyıq, narahat olma, ifsə, bilirəm onu, ifsə. Yaxşı. Biz siz arada alt yazını oxumağa çalışıram. Arada rus dilini səsi. Ondan uşaq var, Joel, bizlə də yenə. Sürmə, Tommy. Tormuz vurma, Tommy, olmaz, qətiyyən. Mən gördüklərimi görsən, kömək eləməyə adamımız olacaq, narahat olma.
kömək eləməliydik. No, yəni belə vəziyyətdə təbii ki, ancaq özünü düşünür də, birinci qızını düşünür. Sonra aha, polislər, xəstəxana, vəziyyət pisdir. Məncə. O! A! Qara qayıt, qayıt. A! Kişini yedi, arvadını da yedi maşında. O! Amıq! Keçəl arvad. Keçəl qızın örgüləri. Gördün mü deyirəm? Davay ağzına nəm nə ondan başa çıxdı. Yo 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 yo. Çəkilin yoldan. Onlardan qaçırlar. Ərət ol çıx get də yolun qabağından. Dayanma Tommy. Ala zombi var orada arada. Nə baş verir burada? Bunlar aradan qaçır. Oha! Oyda. Nadasa ilk 10 dəqiqədir. Belə çox belə çox sürətlə cəryan eləyir hadisələr. Ata, ata, nə olub? Ala ona bax. Ala yiyir ay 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 düz gözün qabanda zombi. Geri dur qızım, geri dur. Va mən yaxşıyam. Hı-hı. Getdik. Ha bizə çırpılan maşın idi. Necə yedilər içərdəki. Necə payını verdilər. Oba erməni dilində. Aha. Dişləmədi ki ala bizə. Ata. Ya buradayım kızım buradayım. 50 ver. Davay tələs. Nə olub? Ayağım ağrıyır. Çox acıyır. Çox. Qaçmalıyıq. Ay sənin ananı deyir. Tommy qoru bizi. Aha mənə verdilər idarəni. Onlar aparım zombiyə verim qızı. Biz canımızı qutara bilək deyə. Gözlüyüm. Alamına burada yiyir. Nuş olsun. Ya oyunu təbii ki ne seriozun eləyəcəm də. Yəni Strike Interceptor kanalına baxırsınız. Burada ciddi oyunlar da ne serioz olur axırda. İnsanlar yanır ata. Sara baxma. Mənə bax kızım. Ayda yazık kızın gördüyü dəhşətlərə bax da yəni. Bu yaşda. Aha orada kimsə burada. Biz çıxacağıq. Söz verirəm. Bəli bəli çıxacağıq. Nəsə bu qızı mən şəkildə görməmişəm. Mən inanmıram çıxaq çıxacaq. Mən çıxacam sən yox. Ala yedi, ala yedi. Aa! Niyə? Səhv yerə getdim. Aa, səhv yerə girdim. Səhv yerə getdim. Hə, bu kişiyə qulaq asmadım deyə özüm danışırdım deyə. Ha, ha, hə, getdik. O, nuş olsun. Yox. Davay, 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 davay. Qəşək. Qəşək, güllə qutarmayacaq. Öldü, davay, getdik. Az qala, az, az, ucə çatdıq, ucə çatdıq. Davay, qaç, bir çıxış tapaq. Davay, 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 hər yerdən gəlirlər, yamaqlar. Davay, tez ol. Yox, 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 qətiyən. Otobana get, şosesiyə. Davay saran qoru. Mən tək qaçaram. Orada taparıq, hadi, tez ol. Biz onu atmamalıyıq. Ondan narahat olma. Tommy getdi, Tommy rəhmətli oldu. A, arxadakı kölgələr baxın, gəlirlər. Ata. Aha, nəhlət şeytana. Arxaya çönməyin sürətli yolu yoxdur yəqin ki kameranı. Ay va! Qəşək, qorudular bizi. Qorxma qızım, güvəndəyik. Hey, bizə kömək lazımdır, dur. Xahiş edirəm, qız bacağını qırdı. Tərpənmə. Yaxşı. Bax, biz xəstə deyilik.
Cidden qrajdanski var, ne eləyəcək? Bə Tommy, sənin götürüncə gedəcəm onu götürməyə, yaxşı. Komutanım kiçik bir qız var. Amma... Əmr edərsiniz. Bax, zorla gəlmişik, biz sadəcə... Aaa! Öldür əmri verdilər. Xəstə ola bilər axı ona görə. Xayiş eləmə. Hop, Tommy gəldi. Sara. Sara güllə dəydi. Aaa, yazıq qız. Yaxşı olacaqsa, mənə bax. Hayda. Yəni, mən bilmirdim haqqətən ki, öləcək. Elə bilirdim, axırda aradasa gedim onu axtaracaq eləcək. Sara. Hayda. Dəçka. Yazıq qız. Atma məni, xayiş edirəm. Sara. Yox. Olamaz. Yox. Nə olar? Sona qalan bir dənə saat, o da qırıqdır. Bak, görsəz ki, dənə deyəşir. Ayda, qız öldü. Cındır əskərə görə. Əskər nə var, sənə əmr veriblər, öldür. The Last of Us, bizlərdən sonuncu. Nəsə belə bir tərcümə olunur. Part 1. Naughty Dog Production. 200-dən çox öldü. Nəysə, alt yazını oxuyursunuz da. Bədənlər var, ölü xana, və obşin. Alt yazıları oxuyursunuz da, söhb izah edirlər. Hərbi vəziyyət şəhərlərdə elan olunur. Yemək yox, üsyanlar, əskərlər yola çıxıb, bürokratlar... Теракта, не блин, не. Они призывают к восстановлению всех властных структур. Демонстрации протеста начались в ответ на казнь шести приверженцев ЦК. ЦКтар фалан чыкты, нәрсә хусусы тәшкилат. Qaranlıqda qayba işıq yol göstərir, nəmnə. Atəş böcəkləri. ЦКда atəş böcəyi deməymiş türkçə bilmirdim. ЦКда belə qəribə bir balaca böcəkdə çox iyrənc səs çıxarır belə. Cır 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 cır. Hı-hı. 20 il sonra ömrümdə belə atlayış görməmişdim. Yəni 20 il sonra. Da qoca kişidir ki bu bizim adam. 50-60 yaşı var bunun. Tez. Sabahın xeyr. Sabahın xeyr, kral. Sabahın xeyr, Joel. Sən? Yox, mən istəmirəm. Bir dənə nəyə görə pauzaya qoydum? Onu demək lazım ki, qızı öldü düzdür. Amma bu dünyanı, bu vəziyyəti görməkdənsə, zombilərin əlindən ölməkdənsə elə elə yaxşı idi ölüm. Haradaydın, Tez? Qərb gölgəsində. Bizim axı klientimiz var orada. Nə klient ala? Bizim, birlikdə, bəli. Axı, istəmirdin səndən əl çəksinlər? Gözdə təxmin edeyim. Anlaşma bozulu malı götürüb klient qaçdı. Haa, yox. Razılaşma yaxşı oldu. Bunlar bizə bir neçə aylıq bəs edər. Bəs üzündən olub, geri dönəm vaxtı iki pəzəmən güzərimi atladı, eşdin. Bir-iki dənə zərbə aldım. Amma həll elədim də, yəni. Verim ona, görün mənə. Yaşayırlar hələ də pəzəmənklər. Məzələni səndə. Bilirsənmə kimlər idi? Bir-iki dənə lazımsız adam. Lazım olan o idi ki, o adamları Robert göndərib, əsas odur. Bizim Robert. O bilir ki, onu axtarıq. Və o daha tez tapmaq istəyir bizi. Ay, sən şərəfsiz deyir. Amma mən daha ağıllıyam. Mən bilirəm, haradadır. Yaxşı az. 5-ci bölgədəki köhnə depo. Ən azından indi oradadır. Yaxşı, onda gedək, hazırım. Elə gedirik.
Aha, hərbiçilər var hələ də bu dünyada. O dünyanın vəziyyətini bilmirəm. Bilmirəm nə yerdədir. O 20 il keçib. Yəni insanlar yəqin ki, necəsə adaptasiya olub vəziyyətə. Yəqin bölgələri təmizləyib zombilərdən orada məskunlaşıblar. Üçüncü kontrol nöqtəsi açıq. Komendant saatına vaxt azdır. Ona tez getməliyik. Komendant saat. Aa, deməli şəhəri hərbiçilər komendant saatı zat tətbiq edir. Şəhəri deməli hərbiçilər idarə edir. Patrol əskərlər olma, kəndəni, nəsə deyirəm. Nəsə danışırlar da, o, qəşək də deyim. Bu arada mən bunu qoymuşam hansı moda? Gözləyin, eğitimlər yox, gözdə ekstra seçənəklər. Mən burada bunu qoymuşam, şey söhbəti, hanı burada, performans. Bunu mən arada dəyişə bilərəm, burada dəyişə bilərəm, yaxsa oyunun içindən, xaricindən nə olursa. Görüntü. Görsəllik qoymuşam indi. Görsəllik, gözlə. Görsəllik nə deyir bizə? Kare oranı yerinə çözünlüyü odaqladı. Kare oranı yerinə çözünlüyü, dakika işlənir və çıxış verir, 30 FPS hədəflər. Ha, 30 FPS-dən 4K verir, amma məndə monitor onsuz da 4K görəcək gücdə deyil, onsuz da çünki full HD-dir. Gəlin bunu qaytarağın, performansa qoyaq. Ha. Mən 60 FPS deyirəm, yəni mənim üçün də mən 30 FPS-lə oynamağa alışmamışam. Sırf o az FPS verir deyə oyunların bir çoxunu oynamamışam vaxtilə, o vaxt kompüter olmayanda, zəif kompüter olanda. Yəni 30 FPS-lə necə oynayırlar? Yəqin yekə televizorda fərq edir də, yəni hiss elətdirmir adamı. Aha. Vaura. Aha, deyir, yemək paylanmırlar yenə. Deyir, ola bilər, yenə də çatışmamazlıq var. Aha, yemək paylayırlar adamları. Baxın, deyir, hələ ki, yoxdur. Hələ gözlüyün gələcək yemək. Danışırlar orada, üsyan eləməyə hazırlaşırlar. Bu nədir? Deyir, yat, gözləyəm, nə qədirlər? Baxmaq istəyirəm. Yerə uzan, tez ol. Skan elə görüm onu, tara. Təmizdir o. Arvatda çıxacaq nəsə bax. Ya qarada nə bilim, qoy görək. Aha, bir tane tapdıq. Xəstə deyiləm, xəstə deyiləm, hadi. Düz bax, qırdam. Öldürdülər. Öldürdülər. A, o da xəstədir, bax. Aha, yaxşı, getdim. Deməli, immuniteti olan adamlar var, bir də xəstələnənlər var. Xəstələnənlər deyir çox daha, deyir, hə? Yoxsa hamı xəstələnə bilər. O söhbəti tutmamışam. Yoxsa xəstəliyimi dəyişib. Bütün bu detalları hamısını biləcəyik deyə vaxt getdik işte. Sakit dur, deyir, yaxşı. Sakit olmağını sakit olmayı, bu buradan nətə keçəcəyik, mənə o maraqlıdır. Bıraxacaqlar bizi. Deməyəcəklər komendant saatı, ya siz kimsiz? Dokumentlər. Boşumdə sənədlər. Al. Hara geçsiz? İzin günümdür, deyir. Dostumun yanına gedəcəm. Yaxşı, keçə bilərsiz. Sağ... Oy! Nə oldu la? Gəlin buradan, həmən. Ateş böcəkləri. Gəl, davay, getməliyik burdan. Aa, hızlı dönmək var deməli, belə. Depar atmaq üçün L1. L1 bu da, pisə bildim. Aa, yerinmək, əslində yaxşı yerə qoyublar L1 sürəti. Düzdür, mən bundan əvvəl R2-yə öyrəşmişdim, çünki tətil boyu ancaq Spider-Man oynamışam. Al, deyir, qanı dayandır. Aha, sağlıq çantası quşan, iyiləşmək üçün basılı tut. Yaxşı, kontrol noktalarını kapatacaqlar, deyir. Arxadan keçib getməliyik, deyir. Divaranın arxasından mı? Nə də ki, Roberti bıraxa bilərik. Aha, gülməlidir. Ey, tez, gördün mü temanı? Oradaydım. Şimal tuneli necədir? Təmiz. İncəniz istifadə elədim. Patrol yoxdur. Biz ara geç, siz ara geçsiniz Robertin yanına. Sizdən mi? Başqa kim?
Marlin. Aa, onu axtarmağa çalışırdı. Marlin mi? Ateş böceklerinin ne işi var Robert'le? Sen demeli ki. Ve sen ona ne dedin? Gerçek. Bilmirəm harada gizlənir. Gözəl. Bax, bu başını çıxarmağa deyir. Orada əməliyyat gedir. Yaxşı görüşərik deyir. Elə bu, elə ona görə gəldin. Marlin Robert axtarır. Sence niye? Hoşuma gelmedi. Onu ateş böceklerinden test yapmalıyıq. Yaxşı. Gedik tapaq da. Ah, şahmat. Bu bizik. Biz geldik. Hoş geldiniz. Necədir vəziyyət? Pox kimi gördünüz və işləyiniz. Burada vəziyyət nədir? Sakitdir. Əskər yoxdur. Xəstələr yox. Bu xoşuma gəlir. İyi keçid bunun arxasında da. Kömək eləyim gəlin. Yol, bir əl atsana mı? Üç bıcaqla yaxşı. Hər şeyi üç bıcaqla eləyirik. Oyunlarda ən çətin gələn söhbət bilirsiniz nədir? Biraz sakit. Fərqli oyunların idarə sistemi başqa cürdür. Eyni oyunu davamlı şəkildə oynayırsan, sonra başqa oyuna keçəndə biraz çətinlik çəkirsən. Mən onsuz da noob idim, yəni bir də var ki belə 2x noob olasan. Leş kimi ilənir deyir. Engəldən atdılar, nəysə. Engəldən atmağı bildik. Atlamağı. Aha, bizim silahımız qəşəy silah verirlər. Patronov malo. Hə, güllə azdır deyir, mərmi. Onda sağa sola çox xərç demə. Silahı doldur. İncəz doldurmadım. Aa, neyse. Bu şeydir də, bu interaktiv tutorialdır. Vso, avtomatik olaraq LQ prisil. Yəqin R1-də güllə atmaqdır. İstəmirəm, yəni risk eləyib gülləmə xərcliyim. L1-lə sürətdə qaçmaq. Bununla əşyaları seçə bilirəm. Düzdür. Aha, apteşka yox. Kubik də var. Kubik də gəzdirə bilərəm. Sıfırla əyilmək, üç bıcaqla istifadə eləmək. Bu X yəqin ki, orada bu... Aha, bu söhbət xoşuma gəldi, bu söhbət. Yerində fırlandıram, o da bizə baxır ki, bu xiyardır. Sağ-sol söhbətin bildiyim, aşağı, yuxarı. Belə baxanda, vəsə, kontrollar kifayət qədər asandır. Yəni, yadda saxlamalı bir şey yoxdur, çətin. Hər şey intuitivdir. Prosta R2 idi, Spider-Man'da sürətli qaçmaq ya tullanmaq. X-dən, no X-dən tullanmaq. Ruko. Ay, ay, ha, nədir görüm. Ha, götürdüm üç bıcaq. Son vaxtı oyun yaradıcıları, deyim də, developerlar deyək. Çalışırlar kontrolları bir-birinə uyğun eləsinlər. Yəni, artıq qəbullanmış standartlar var da, deyim. Məsələn, X tərpənməklə bağlı bir şeydir. Yəni, horizontal və ya vertikal... Yer dəyişmə deyək də, vertikal deyək də buna, horizontal yox. Horizontal yerimək gedər. Vertikal yer dəyişmə uyduna qəşət üçün. Hoppanmaq, zad eləmək, hansısa bir yeri atlamaq belə deyin çətinliyi, hamısı X-ləndir. İç bıcaqla istifadə, prosto elə, elə Spider-Man-də delədir. Belə səndə necə romantikəm deyirə, deyir elə bir şey deyək ki, Svidaniyaya çıxmışıq görüşə. Belə deyim də, performans modu qoşmuşam, amma qəşəng görünür. Qəşəng görünür. Mən dəyişət realistik oyunların tərəfdarı deyiləm. Çünki, yəni, baxma da, oyun oyun kimi qalmalıdır. Realistik istəsəm, yəni, realistiklik. Nərdivan aradadır, yəqin ki, buralarda da aradasa. Məncə, kifayət qədər yaxşıdır qrafikdir. A, R3 budur. L3 bizdə konkret nöqtəyə baxır. Bu tanaba gördün, baxdı bura. Aldım bir. Davay götür, gətir. 20 il sonraki şəhər, yəni şəhər dağılıb, partladılıb. Nə günlərdə, işıq yox, bir şey yox. Qoydum bura, hə. Qadınlar qabağa, xanımlar. Xanımlar mı? Mənə mi deyirsən sən? Xanım. Deyəsən, hə. Gəl buradan, ha, bilyard stolu. Birliyard sonra gedək. Darts da var. Kimsə, yəni, babat yaşayır burada. Yaşıyırdı. İndi buradan aşağı. Gəl buradan fənəri yandıraq. Fənəri bilirik. Səncə Robert dədi silahlar hələ də.
Ümid edirəm onun xeyri üçün. Malları geri qaytarsaq satmaq çətin olmayacaq. Gözdə sporlar. Sporlar nədir? Budur sporlar. Aa, gördüm sporlar. Sporlar yəqin ki ya virusun yayandı ya da ki nəsə başqa bir şeydir. Prosa zəhəri nəsə. Bu sporlar aradadır. Kesin evə təmiz idi buralar axı. Yəqin ki hərisində bir uyda yönəqə şəkli sporlar. Mənim otağım sporlarla doludur ki otağımda belə toz şey olur. Uçur. Hə, buradan ara. Has, hə. Nə varım indi? Nəsə eləməliyəm? Buradan at tərəfə. Yəni, buradan göstərmə də xara getməliyəm. Bura. Sömə. Gördüm. Heç divara baxıram, görüm. Sporlara baxıram, açar. Günahkarı tapdıq. Cəsəd təzədir. Ola bilər burada təhlükəlidir. Na bax, cəsəd elə bundan yayılırım. Virus demə belə yayılırmış. Cəsədlərdən zaddan. Bu məlum məsələdir. Yəni virus cəsədlərdən yayılacaq da. Burası cəsəd niyə belə olub? Öləndə belə olur həmişə. Çoxlu-çoxlu suallar yaranır ağlımda. Ki, bu virus ardan çıxdı. Necə oldu? Rəsmi məlumata görə hansısa vaksinə görə baş verdi, deyəsən. Tavan söhdü, deyir. Ehtiyatda ol burada. Mən, yəni, bayaqki videoda bir dənə təzdən baxacam oraya. Söhbət orada nə idi, yəni? Vaksinə görə... Oy. Yardım eləyin. Maskam qırıldı. Dönüşmək istəmirəm. Mən bu halda buraxmayın. Mən atmayın. Sən nə varəsən? Nişan al, ateş. Yazıq. Sizin nəsə var götürməyə, yox. Nəsə, bu dönüşmək istəmirdi. Ona görə dedi, mən buraxmayın da bu vəziyyətdə. Biz də öldürdük. Yazıqdır da. Sporlar, meyit, ət parçaları da prost. Çox filmdə elə şey var. Zombilərlə bağlı filmdə, oyunda. Nə danışırdım mən? Hə, yəni bu virusun yayılmə söhbətini mən tam tutmadım. Bilmirəm, istəyirlər ya yox. Arada bir vaksin söhbəti eşitdim. Yenidən baxaram o videoya, baxaram, görüm orada nə deyirlər ondan bağlı. Görüm nədən yayılıb. Və virus mutasiya olub yəqin, get-gedə dəyişib, nə biləm. Maska bizə nə qədən bəs eləyəcək bu arada, yəni? O, sohbət də var. Qabaqda eşitdin. Aha. Dinləmək üçün R1. Yaxınca gəlib, üç bucağı vurub. Belə yakalaya bilərəm. Gizlicə öldür. O, dişlərinə bax ya onun. Aha, hastalıqlar fənərinin işığını görür. Hastalıqlılar fənərin işığını görmürlər. Bu yaxşı söhbətdir. Bax, mən elə bilirdim, görürlər. Qız orada. Aman tanrım. Öldürməliyəm onu, yoxsa gedə bilərəm? Mən burada da baxmaq istəyirəm, görüm nə var burada. Siz bilmək olmur, bir də baxırsan, loot zat çıxar. Həm də ki, oyunda bilmirəm loot söhbəti nə yerlədi, yəni necə yığırlar, hardan yığırlar, nə yığmaq olar vəb şeyə. Nəysə, onlar o tərəfdədir, getdik. Burada faydalı bir şey yoxdur. Nətərdə iştahla yiyirlər. Nətərdə iştahla yiyirlər.
Buralarda var ardası ha, yox. Hər yer spordur, hər yer xəstəlik mənbəyi. Bircə yıxılmayım. Aa, burada craft söhbəti də var ha. Bunu vurursan craft eləyirsən ha. Sağlıq, askeri broşür. Hoppa, bu nədir la? Runner. Bunlar qaçanlardır. Stalker. Clicker. Görə bilmir. Aa, fərqli-fərqli zombilər də var burada. Boston xəritəsi. Robert, Tony, Tess. Mən də vəbşə yer tapdım ha, sumka işələməyə. Düzmü gəldi vəbşə? Tez. Ha, gəl. Vəbşə, heç bilmirəm, düz gəldik, gəlmədik. No, tez də gəlirsə arxamızda. Ha, mən niyə çömərləm, xiyakım? Ha, nəhayət təmiz hava. Aha, imini suya girməliyəm, yaxşı. Ha, ona görə təbiət sevirəm. Şəhər iylənir. Ha, bildən asvijitil aldı, onu deyir. Ha, bilirsən də, ondan sroku keçib onda deyir. Yaxşı. Buradan, aha, yer var keçdirməyə. Əməli başlı gizlin yollar qrupları. Buradan. Tamam, gizlin yollar əməli başlı. Biz elə bil ki, indi şəhərin divar var, şəhərə hat eləyən, qoruyur çöldən, zombilərdən, vəhşiliklərdən. Aha, taxta düşüb deyir. Gələk götürək. Var, nəsə yoxdur, yox. Düşək götürək də. Aha, zəhmət olmasa. Yaxşı, yaxşı, yaxşı. Biz elə bil ki, divarlardan çölə çıxmışıq indi. Göt görüm taxtanı. Taşı. Taşı gedək. Uzat görüm mənə. Haradan az? Haradasan? Hə, gördüm. Ol. Götür görüm. Ana tijolaya. Aa, çət, ağır da, bax. Aa, bacararam nə tərsə. Yaxşı. Buradan çıxaq qayda qonda, hə? Ay, qəşək. Qayıtmağa yer tapdıq. Çıx görüm buradan. Qəşək! Güclü qadınların dövrü gəlib. Dengə. Ha, dengə nə olsun? Onu da basıb keçdi üstündə. İşte dengə mən gəzad eləmədik. Hop. Bax gör, yanda əskərlər yoxdur, deyir. Yaxında. Təmizdir, gedək. A, bu R1-i basan kimi sırazı çömələr, hə? Yaxşı, əslində, yaxşı söhbətdir. Belə tez-tez yoxlamaq istəyirəm. Taktiki şeylərini başa düşüm deyə, imkanlarını. Hə. Bağla. O məlum məsələdə, gizlin yerlərdə hər yer, görmürsən. Biri patronu. Güllələri götür. Lazım olar. Təbii ki, lazım olar. Təbii ki, lazım olar. Güllə həmişə lazımdır. Orada balaca qapılar var. Elə bildim, açmaq olur. Hə, evlat. Əmin ol ki, orada təmiz dəyəcək. Əsgər və ya Robertin adamı olmasın. Ayda, balaca şaxdır. Bu verdi ki, təm yoxlasın, desin. Deyəsə, onu bizi gözləyir. Hə, bir o qədər də maraqlıdır. Hə, gedək. Uşaq yoxladı, gəldi. Ey, tez, tez. Necəsən, gözəl qız. Vaxtı deyil. İndi yox. Aa, qara bazar. Keç, keç, nədir? Bu yemək üçündür.
Приходи через неделю. А, иттарамсын алыблар дереже, бир эфтеге келерсин. Айда, язык иттер де йиллер бунар, йокса не? Ронал, купи. Тез. Тохонсан ал. Тез, чоктан да görüşmürdük. Yanımıza gelmişsen deyir. Siz dalaşmak için... O. Ay, aa, people have maza sis de amıq. Bu da kim? Seni ilgilendirmez. Salam mülök. Burada davalar, pul koyulur, shot koyulur. Araya geçsin amıq. Malik. Otur yerine. Aa, bağışla tez. Bilmedin biri de desiz. Buna bak, tezin burada hürmeti var ya. Tez burada kimdi gören? Bu kimdi? Eski baş belası deyir, soruşma. Hamısı tezdan korkurlar. Tez deyən kimi sırası çekilirlər. Düzün de görürüm, sən nəsən tez? Ha, gedirik buradan. Robert axtarıram. O burada olub. Ya, yarım saat öncə. Rıhtıma gedib, ora gedib. Boy da, nə boyda da gözlər bunun. Arvada da bak kazandığı pulu sağa sola dağıdır ya. Lütfen kazandığımızdan paçka paçka almaya verir. Prosa pul burada bilmiyorum. Başka puldu. Nasıl kart da ile bilir galiba. Nasıl başka bir şeydi. Aha başladık. Robert'in adamları ha. Bırakın keçek. Siz dönün, çıxın gedin. Hayatınız vazif çizsə. Sizinle deyil işimiz Robert'le de. Heç yoxlamayın, cəhd eləməyin. Arxanızı dönün ve rədd olun sizin ananızı. Robert olmadan heç yerimdən tərpənməyəcəm. Baya sən beyninin qatığını tökəcəm ha. Bu bir. Qaşək. Hazırsan? Sən gəbərtəcəm amıq. Səni qoruyaram. Düzgün bir acı yakala. Başa düşdüm. Oy, oy, oy. Başa düşdüm. Gözlə, gözlə, gözlə. Sən də bir tərpəmədə amıq. O da belə. Neçə güllə getdi? 3 güllə, 4 güllə. Elə qazandığım hamısını vurdum ki. Молодец, ковбой. Aferin, ковбой. Ты тоже. Откуда он? Göz açıq getdi dünyadan. Роберт хорошо. Güllə yoxdur bunun üstündən. Пора с ним разобраться. Güllə yoxdur. Canım da, can da özü məlum məsələdir. Yavaş-yavaş dolan pox deyil. İçinə bəhməz buradan keçəməyəcək. Buradan keçəcək. Qaldır məni. Davay. Hop, kişinin bezmiş baxışına baxın siz. Ha. Çıxar. Ay, sağ ol. Davay. Aha, krisalar. Krisaların görünəsə təsiri var bu dünyada. Xəstəliyi zadı ötürür bəlkə ya kabab eləmək olur. Nə oldu? Boynu niyə ağırdı? Bu tərəfə Joel. Yenə Robertin adamları. Hə, görürəm. Harada misən gəlirlər? Tesi öldürə, aradan qaldırarkən... İki nəfərimiz ölübdü. Tez. Aha. Deyir, gələcək bura deyir. Aha. Gözdə bunu öldürməliyəm. Davay. Bir düşman yakalandıqdan sonra el ilə qısa sürəliyini hərəkət etdirə bilirsin. Başa düşdüm. Eğitim açıldı. Nə eğitim açıldı? Lazım dil eğitim zaten. Yo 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 gözlə gözlə. Hara getdi bu? Haradadır tez? Ha, vəsə başa düşdüm. Depar atmaq. Aha, adam var burada. Başa düşdüm.
Я был тут на Джордан-стрит, и вдруг появились солдаты. Вели пятерых гражданских в наручниках. Сейчас угадаю. Цикады? Ага, поставили к стенке и бац-бац-бац. Всех перестреляли. Ни хрена себе. На армии, да? Говорят, во всем городе так. За них круто взялись. У меня там брат. Кардаш морда дыр. Ага. Хочет мир спасти, придурок. Куда беля? Öldürdün mü? Kaçtı. Yok ya, öldürdü. Oha. Kıl düştü bu. Açar süt düştü. Depo anahtarı, anahtarı aldın. Yaxşı, aldım. No, belə demiş size. UI çok hoşuma geldi. User interface. Çok hoşuma geldi. Böyle design falan. Ondan güzel de bildim. Hələ ki yoxdur materiallar. Getdik. Cephanen az qaldıqca deyir başqa yollar tap. Açıl aç yaşın düyməsini basıl da düyməsini bas. İlə nişan almadan hızlı hodlat. Neçə nəfərdir? Başına vura bilərəm. Aha. Gələcək içəri yoxsa yox? Belə gizlicə öldür gözləyəcəm. Gizlicə öldür. Bu da belə. Dəy bilmirəm, oyunda yaxşı sonluq, pis sonluq söhbəti var ya yox. O güllə. Çünki sağa sola hamını öldürürəm də yəni. Gözü gözü qoy mən öldürüm. Bu da belə. Bir bundan da 2-3 dənə güllə çıxsa yaxşı olar ha. Ama tabii ki, tabii ki bu oyunda qıtlıq olacaq resurs. Başa düşdüm. Bu oyunda deməli resurs qıtlığı. Nu, məlum məsələdir də. Yəni post-apokalips. Mən nə gözləyirəm burada? Tabii ki resurs qıtlığı olacaq burada da. İşte yenə də arada belə gəzim görüm. Bəlkə buralardasa güllə falan olar. Güllə, bıçaq, material. Hələ bilmirəm materialları ardan yığmaq lazımdır. İçəridə kimsə var. Söyle bize nefer. Amıxa bak, dönmeye yer tapdı. Aa, orada kimse var. Aa, vso. Oy, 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 tez öldürdüm. Ay, ay, sənin ananı. Ay da, yuxarılara hiç baxmamışdım. Hiç bilmirdim yuxarıda kimsə var ya, yox. Aa. Öldürmə məni, xahiş edirəm. Aki, altı güllə. Nə arım insanı? Yox, xahiş edirəm, lütfən. Tərpən mamıq. Tiha, tiha. Может, по-хорошему договоримся. Бәлкə razılaşaq deyir. Ha? Нет, нет. Просто дарбе, yazmır ki, öldür.
Ha, proses dərbə vurdum, özündən getdi. Öldürmədim, öldürmədim. Daha çox adam götürməliydik. Artıq əziyyətə salmış olardıq özümüzə, düz deyirsən. Deyə, mən yuxarıdakıları görməmişdim. Yuxarıdakıları görsəydim, şey eləməzdim. O birisi... Ah, yox gözəyir. O birisini də heç öldürməyə çalışmazdım. Yəni, sakit öldürərdim. Bu nədir? Bıçaq. Kaydır, kaldır, yaxınlaşdır. Yaxınlaşdırdım, çevir, kaydır, kaldır. Şu, götürdüyüm mənimdir. Çakı tarifi alındı, ha. Sarğı və bıçaq gərəkdirir. Gizli saldırılarda düşman anında öldürür. Kullandığında kırılır. Ayda, bax, bildim. Elə də tutdum temanı. Adına razıdır bu da. Dən biz ara getməliydik, elə bura getməliydik. Düzdür. Ya, buradan gəldik. Bu boyda yerdə, yəni, neujəli material yoxdur heç arada. Götürə biləcəyim. Yox, buradan gəlmişdik. Yo. Ha, gülləni dəyişdim. Sağ uşaq güllə istifadə eləməyik heç bir şey. Burada nə var yerdə, butulka? Butulka da mənasızdır. Qız hardadır? O tərəfə. Qız hara getdi? Burada bak, bir-birini itirmek çok asan değil burada bu oyunda. Yani bir saniyeli söndüm, bir şey kurtardı. Ha, aşağıda. Ha, buraya gitmeliydi ya, bildim. Daha ha, basa saxlayayım yaxşı. Basa saxlamamıştım. Basa saxlama. Всё. Yəni bax, o boyda qapını açdıq, indi dang eləyəcək bax. Heç kim də eşitmədi, hə? Mənə bax, gedir orada. Saçına başına bax. Babaşa oxşayır. Babaş, salam. Hələ ki, sağdır. Davay, həll elə işi. Nəysə, gedək babaşı öldürək. Aha. Их тут полно. Давно не приходит. Сначала мы потеряли агентов в севере, потом на юге. Теперь вообще непонятно. Чем нам дальше лагу на? Жрать захочешь, наймешь себе охранника, куда деваться. Чертов Роберт. Ага, Гордон Беля. Ну, где же ты что? Говорю тебе, это из зоны крышка. Нужно выбираться отсюда. Если бы зона нахер сатап тир, гацмах лазим до Гордона. Gizlice öldür. Слышь ты это? Давай без глупостей. Gizli çakı gizlice öldür. Məcbur. Başqa seçim yoxdur orada ki, yəni bu nə dala? Balta. Qəşəng. Baltadır taxta. Taxta, adi taxta. Bəs taxtanı necə seçirəm? Başa düşdüm. Əslində heç nə başa düşmədim, yalandan soxuram. Orada nəsə parıldayır. Buradakılar gəzir, mən o tərəfə getmək istəyirəm. Orada kağız var, nə var? Bilinmir. Not. Nə deyir, oxu. Bu adamla nə işimiz var kimi? Bizi əmrlər yadırmaq xoşumuza getmir. Neyse, adamlar deyəsən Robert'dan narazılığını bildirir orada. Robert kovu xoşuş dostanib. Ha, dəyişdirmək olur ancaq, ha. Başa düşdüm.
Orada bir tane adam var. O tam bize bakır amıq. Bizi görəcək ha? Yox. Oyda oyda. Ayda. Ah! Öldüm. Şu. Aha, ilk ölümümüz xeyirli uğurlu olsun. Onun yeridi trayektoriyanı bilmirəm axı. Bilmirdim daha da oxusa. Davay öldür, öldür. Öldür sakitcə. Butulka var orada. Gözlə dəyişdirməyin mənası da yoxdur. Onsuz da taxtanı taxtaya ne dəyişim ki? Başqa bir taxtaya. Tərəfdə kimsə var. Mənə bir də maraqlıdır ki, orada kağızı bir də gef götürməliyəm yoxsa? O belə. Neçəsini öldürdüm? Üçüncü? İkinci? Üstündə güllə falan var mı? Yox, tolkancaq. Burada, orada adam. Burası maraqlıdır. Oradakı kağızı təzdən mi gəlib götürməliyəm? Yox, kağız avtomatik yazılır. Ölsəm belə geri... Yox, başa düşdüm. Kərpic görürəm. Gözlük gözlük. Kamera öz-özünü arada gizgiz hərəkətlər eləyir. Bilmirəm niyə. Görəm mən mi parametrlərdə nəyisə nito eləmişəm. Orada mən görürəm. Da parıldayan nəsə var. Tərəflərdə yoxdur başqa iş kimi. Parıldayan butulkadır. Da mən görəcəyim indi gözlə. Əlində tapança var. Xahiş edirəm gülləsi olsun. Gizli çakı. Nə? Gizli çakı ilə öldürmürəm. Belə öldürüm, çakılar bizə lazım ola bilər hələ. Aa, sənə baxmaq zordur. O güllə sağ ol. Hələ ateş açmağa alışmamışam. Dolu. Bir dənə kərpiş gəzdirə bilirəm üstümdə. Axı yaşlı adamam ona görə. Neysə. Yəni o pistiki göstərmirik hara getmək lazım olduğunu. Nöqtə falan. Düzdür. Əslində bir qrup adam xoşlayır. Sırf belə oyunları hansında ki göstərməsindən ayırmaq lazımdır. No, mən o qrup insanlardan deyiləm. Məncə... Aha, oynamamışam prosto, yəni söhbət odur. Belə oyunlar. Ha, burada bizə qız gizli çakı lazım olacaq. Ha? O, saqqalınıza da bax. Tez öldür, tez öldür, o birisi görməmiş. Varında nəsə? Bu boyda saqqallı kişi olarsan, içində bir paket güllən olmasın. Bilirəm, Robert oradadır da. Hələ görsən, amıq var burada gəzən bir dənə. Gidə birinci onu öldürək. Bu da belə. Pis o. Heç də pis deyil, ha, Joel. Götür, ha, götür, aptiçka lazımdır, gəl. Getdik. Bu arada ölüb diriləndən sonra can da əvvəlki kimi qalır. Hı, maraqlıdır. Biraz çətindir oyun oynadığımızdan. Getdik. Bu arada yəni özümə qeyri-adi bir çətinlik qoymamışam. Orta çətinlikdəyəm çünki ilk dəfə oynayıram bu oyunu. Heçə bilmirəm bəyən... O, amıq. Davay gedin, rədd olun başımdan. Gəl danışmaq istəyirik. Rədd olun, ha, belə danışıqlarla. Silahını aşağı sal. Gidin cana, nəsə söyüş söydü, vabşan özünüz bildiniz də. Robert, Joel, bura. Aha,
Yine bunu takip eder, sonra zombilere yedizdir. Ha yok, bu tarafa gel. Ay sizi amıklar. Hara? Joel bura. Hara hara, düz mü gittin? İçinde kaldı Robert. Salam Robert. Tess, Joel. Bu iş siz idiniz gelen. Aramızda problem yoktu ki, elbette. Hala. Uf ayağına. Ay senin. Okuduz da şu ananı. Seninle nasıl darıkmıştık. Bak ne danışıblarsa size. Ben izah ederim. Silahlar. Silahların yerini dinin. Yaxşı deyicim. Böyle bir problem var prosto. Mövzu karışık diye biraz. Baba mənə qulaq asın. Yok yok yok. Kolunu kıracak. Sox. De görüm. Hamsını sattım. Başa düşmədim. Mənə pul lazımydı. Borc verməliydim. Borcun bizəydi. Bəs bizə verməməlisən pul. Zaman verin mənə. Bir həftə. Səni... Yo, mənə öldürməyə çalışmasaydın düşünərdim bəlkə də. Silahlar kimdədir? Ateş böcəklərində. Deyə bilmərəm. Bir iki gün verin. Aa, getdi qol. Bizim silahlar hanı? Ateş böcəklərində. Ateş böcəklərinə verdim. Sattım yəni. Ben bir on başa düşə bilmirəm ki, səsləndirmə də başqa şey deyir. Alt yazıda başqa şey deyir. Məna fərq var axı müəyyən qədər. Bax, zaten onun işləri bitibdi. Gedib, prosto götürüb öldürə bilərik onları. Və silahlar yığıb gələ bilərik. Hədə ama. Gəlin loxları loxlayaq. Pis fikirdir deyir bu. İyi, vəsə. Qəşəy, sart qadın. Yaxşı, nağırıq bundan sonra. Gedək malımızı axtaraq. Bilmirəm necə. Onları izah edəyərik. Əsas qalan şey odur ki, onlara çıxmaq lazımdır. Çox da çətin olmayacaq onlara çıxmaq. O, qarşımızda kraliça ateş böcəyi. Marlin, niyə buradasız? İş amanclı. Yiyiblər, hala gözün altına bax. Yaxşı görürmüsən, deyir. Robert hardadır? Bu da yerdə. Götür apar. Deyən, gözün altına baxın. O mənə canlı lazımdır. Sənə silah satıbdır. O onun deyil daha silahlar. Onları bizə ver. El işlər görmür. Yaxşı az. Parasını vermişsəm, vermişəm. Götürmək istəsən, qarşılığına nəsə almalıyam da, yəni işlə. Bizə işlə. Və nə qədər talon istəyirsən? Məsələ talon deyil. Talon dediyim pul. Bunların pul vahidi talondur. Kontrabanda... Deyir ki, kontrabanda ustaları lazımdır mənə. Bir dənə mal var. O kömək elə bizə, sənə silahlarını qaytarım. Hətta artıqlamasından. Deyir, səndədir silahlar. Hərbiçilər deyir, baba sizin pesiniz odun qoyub. Silahları göstərəcəm, deyir. Əskərlər, mən getməliyəm. Qərar verin. Bizə lazımdır bu silahlar. Getdik. Bunlar silahlardır ki, belə. Bunlar silaha görə təhlükə atırlar özlərini. Yəqin bu qədən bahadır. Qızı ya dişləyiblər, ya da ki, yaralayıblar əskərlər. Anlaşma istəyirsən, getməliyik. Çünki qızın gözünün altı da biraz ağarıb, rəngi solub. Ola bilər virusdan da, ola bilər qan itirib deyə. Hə, gedək. Ateş böcəkləri elə bil ki, bir növ yeni qruplaşmadır da. Davay, xanımlar qabağı. Hə, mən yola salsan, yaxşı. Buradan hara? Hə, getdik. Şəhər olaraq hansı şəhərdir bura? Bəlkə də deyildi, xəbərim olmadı. Oha. Nə baş verir orada? Onlar sizinkilərdir. Geriyə qalanlar. Siz də niyə gəlmişəm sizin yanınıza? Bu tərəfdən.
Niyə indi? Bir sıra səssiz idi. Şəhərdən gedəcəkdi, amma Jonas deyə bizə provokasiya eləmək istədilər və bacardılar. Götür bolt, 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 qayçı, bıçaq. Bu nədir ala? Material. Oha, bir varyoq material yığdım. Qəşəngdir ki. Joel, bir əl atsana mı? Yaxşı. Bu böcəklər şəhərin içindədir, yoxsa kənarında? Mən başa düşmədim. Tam tutmadım. Bunlar yəni şəhər daxili qruplaşmadır, yoxsa nəsə beynəlxalq qruplaşma? Eynətərsən, sağ qalaram, deyir. Bir soruşun görüm, dişləyiblər, yoxsa vurublar. Yaxşı, yaxşı, yaxşı. Gidək görək. Durun, əskərlər. Orada çıxış var, qarşıdakı qapı. Çoxdular, edir. Gizdin keçəcək. Bilirəm, sizin tərziniz deyil, amma getməliyik. Baxaq da, gidək görək, gidək, davay. Yaxşı, yaxşı. Qapıya çatmalıyıq, deyir, hə? Oradakı gəzən adamı göstərir mənə, oyun yaxşı. Uzaqdan görməyəcək ki, məni. Məni görmə dərəcəsini bilmək istəyirəm. Adətən oyunlarda, bu belə deyim, realistikliyə yaxın oyundur da. Yəni, belə bir immersiv təcrübə yaradır adamı. Bir çox şey, minimal UI ilə, minimal kömək ilə. İndi görüm nə var burada, bir dənə bu, aha. Bir dənə də içərdə. Mən prosto bir siz risk eləyib tullanmaq istəyirəm, çünki başqa yol yoxdur. İçəri ilə keçəndə. Bu nədir? Kubikim doludur. Təbii ki, yəni stroy material deyil, amma yeriyən. Yaxşı ki, yakalamadım. Yakalasaydım, o qabaqdakı görərdi. Tamam, deyə diqqətli olun. Diqqətli ol, hörmətli ol. Bilmirəm niyə bunu dedim, daşlamayın məni sırazı. Buradan sonra hara? Məqsədim bunu üçüncü aparmaqdır, burada öldürmək. Sakit, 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 gözəl, səssiz olan. Silah çıxdı, qəşək. Daha doğrusu güllə. Aha, siz də oradan gedin də, elə. Mən deməli özümə yol uzatdım prosto, ha? Siz sadə yolu bilirdiniz, bayaqdan demirsiniz. Aha, bir dənəsə solda, bir dənəsə sağda. Öldürür isə birinci soldakını vurmalıyıq. Sağdakı üzü o tərəfə baxır çünki. Tak, gözləyin, düşünmək istəyirəm. Bu nədir? Səhnəyə təkrarla. Ha, yaxşı. Üzə burada budur. Məcbur. Məcbur, məcbur, məcbur. Sürətli olsun deyə. Burada da bu. Üzə orada tələsməyə ehtiyac yoxdur çünki. Keçərliyinə bax bunun. Baş keçəl, gözlə.
Ya oyun onu belə burada düşünüblər. Buna bak. Oy, ay da ay öyle bildim başını vurmuşuq. Elə bildim boynu qırılıb. Aman tanrım. Aha, get. Get sən. Bir də belə. Arxadan bizə gələn olmasın. Gülləm var. Paburatski güllə vermişsən mənə 5-6 dənə. Yox. Vso, bura. Mən gözlüyüm, yox, vso. Yoxdur burada heç kimə. Ya var. Nəsə görmürəm. Qoy qız da gəlsin. Bura. Aç görüm. Hadi de içeri. Qəşək. Ara gedirik Marlin. Arxamca. Üzə az qalıb. Yaxınıq deyir. Az bir denən də hara gedirik. Sevmirəm də, yəni deməyən də. Sən nətərsən? Vaxtım qalmadı, yəni gücüm, taqətim qalmadı, amma bacaracam. Yaxşı. Amin. Tək yarı yolda atma bizi. İşdim. Ayşə gəldik. Diqqət. Komendant saatı başladı. Ay, içinə pox, tələsməliyik. İcazə olmadan çöldə tutulanlar peçinə odun qoyulacaq. Tutub yəni məhkəmə verəcəklər. Nə çıxaracaq burdan? Kontrabanda çıxarmalı olduğumuz bir şey var. Deyir, onu eləyin, silahlar sizindir. Göstər görüm nə göstərsən bizə. Kontrabandamız nədir? Ha, mən elə bildim silahları göstərəcək bizə. Silahlar yox. Daşıyacağımız kontrabandan şeyləyir. Göstərəcək bizə. Ey, sakitləş, sakitləş. Bırax onu. O, qıza bax ha. Bırax. Ay, şəkildəki qızdır bu. Uşaqlar da yüzə yığırsız deyil. O bizim ekibdən deyil. Ay, içinə pox, nə oldu? Narahat olma, sağalacaq, mən yaxşıyım. Kömək tapdım. Amma özüm getməyəcəm. Mən də qalam ona görə. Eli, bu bizim son şansımız. Dur. Qızı mı daşıyacaq? Bir qrup sizinlə kongre binasında buluşacaq deyil. Aa, çox qısa yol deyil, ha. Həll eləyərsiz. Qızı təslim edib, gəlin silahları alın. Robertə satdığınızdan 2 qat. Yaxşı, sahanı bəs, bizim kampımızda. Silahları görmədən tərpənməyəcəm, deyir. Sən mənimlə gələsin. Silahlara baxıb, məni həkimə göstərərik. Amma qızı olmaz ora getmək. Joel göz qulaq olar. Behlə gözdə görürüm. Yox, ha, bu adama getmərəm, Ellie. Elə gedəsən ki, əminsən? Mən onun qardaşı Tommy'ni tanıyırdım. O dedi ki, Joel'a... Sən də tək... Aha! Dayan, deyir ki, bunun qardaşını tanıyırdım, Tommy. Tommy yadınızdadır, bizi xilas elədi, getdi. Şey deyir, o deyir, onu tanıyırdım bu. O da deyir, bunlarla bir yerdə döyüşürmüş. Bu ateş böcəklərlə bir yerdə döyüşürmüş. Oğlanı da atıb gedib, yəni bu qardaşını Joel'a. Bax, güzeydəki tünelə götür onu, şimaldakı. Və apar. Bu sadəcə yükdür, Joel. Marlin, də dirəşmə, deyir. Narahat olma. Ondan get. Amma çox gec yox. Və sən, gəl arxamıza. Getduq. Ah, şəkildəki qız Ellie-dir. Deməli, baş qəhrəman budur, bir də ki, Joel. Joel-ı bilirdim baş qəhrəmanı, adını bilmirdim. Maraqlı. Qız narazıdır. Nəsə, bölümü burada bitirirəm. Artıq Joel-la tanış olduq. Ellie bizim malımızdır, yükümüzdür, hansı ki, aparmalıyıq silah qarşısında. Xatırladım ki, Robert bizim silahları deyəsən uğurladı. Yəni, bizə pul verməlidir, silahları götürüb satıb.
Ateş böcəklərinin ateş böcəkləri də burada qırla-qırla gedir. Ateş böcəyin müdürü bizə deyir ki, daha yük var, apar onu falan yerə, silahları say 2 qatını qaytarım. Yük buymuş. Bəli. Xatırladım ki, oyunun əvvəlində qeyd eləməyi unutdum. Artıq 3-cü oyun dalbadaldı ki, oyun seriyasının sponsoru Kral Games. Kral Games PlayStation artıq disk almağa ehtiyac yoxdur. Yəqin ki, bu sözü hər yerdə eşidirsiniz. Yazırsınız Kral Games-ə. Çox sərfəli şəkildə bir neçə variantdan, yəni online, offline, nəm universal bu variantların birindən seçirsiniz. Ödənişi hər cür istənilən yolla, bir dənə böyrəkdən başqa hər şeylə eləmək olur ödənişi. Və rahat kayfınızı tutursunuz, oyununuzu oynayırsınız. Mən isə sizinlə burada sağollaşıram. Növbəti bölümdə görüşənə dək.